5 yaşlı bir şarjı Nizami Cemcem, Çerkez Çesen Kişinin Dastanında bir part. Şam şəhərində xeyli qoca bir kişi yaşayırdı. Pəri kimi, cin kimi cəhamətdən qaçardı. Toxuyardı özünə yaşlı otlardan köynək, o ruzi qazanardı, hər gün kərpiç kəsərək. Öz işinə məşğulkən bir gün o qoca kişi pələyin öz əli ilə bir daha artdı işi. Birdən-birə bir cavan oğlan göründü gözə, qocanın qarşısında dörd başladı. Torpağın qalxanına qılınç vurma bu qədər, qalxdı səndən bir qarın sərək əsir deməzlər. Bu kərpicin qəlbi yansın deyə o da başqa bir sənət tapıb işləm uradına çat. Nə vaxta gəzəkdir, nə gəzəcəksən, sudan, politikdən əldə nə hasil edəcəksən. Qoca sanki sözünü ahıllara bərabər, cavanların cavanlara bərabər. Qoca dedi, cavansan belə cahillik etmə. Əl çək ad sözlərindən mənə ağlı öyrətmə. Onun üçün əlimi öyrətdim bu sənətdə. Bir gün sənə əl açarı düşmək olacaq. Mən bir kəsə deyiləm xəzinədən ötürü muhtaç. Əlimin zəhməti ilə toxdur gözün deyil aç. Məni bir özü üçün günahkar sənə bəsdir. Yusuf ər çevir. Düşünsən, gülərsən ki, dediklərinə bəsdir. Cavan oğlan sarsıldı qocanın sözündən. Orada durmaq keyfi yaşadı.